İller evvel ata, ana ile balanı ayırdı. Mənə atam gətdi, mən istəmirdim gələn bura. 9 il sonra həmin uşaq anasının yanına getmək üçün sən axtarırama gəldi. Timur, belə başa düşdüm ki, inciyibdi ailədən. Yelena tapılacaqmı? Bunu xatırladın mı? Gülnarənin gizlətdiyi sir nədir? İnanın mənə, yer yerindən oynayar. Sabah saat 16'da sən axtarıram da.